Hər vaxtınız xeyir. Son zamanlar. Son zamanlar deyəndə mən bəlkə də bir neçəyə nəzərdə tuturam. Həmişə bir məqama fikir vermişəm. Azərbaycan adı harda varsa, İran dərhal həmin istiqamətdə təxribat, təhdid, hədə qorxulara böyük yol açır. Belə son zamanlar deyəndə artıq növbəti son həftələrə gəlib çıxıram və belə bəlli olur ki, həqiqətən də artıq istər yaşadığımız Azərbaycanla, istərsə də İranın ərazisində yaşayan Azərbaycanlılara qarşı İran hakimiyyətinin təxribatları ara vermədən davam edir və belə bir təəssürat yaranır ki, konkret olaraq İran özü üçün İran hakimiyyəti özü üçün bir düşmən seçib və bu düşmənə qarşı mübarizə aparır. Amma əslində qalsa biz heç kim öz üzümüzə düşmən görmürük. Azərbaycan olaraq biz konkret reydiyonda hamı ilə normal münasibətlərə, dost münasibətlərə çalışırıq. Səbəbi də sadədir. Biz yalnız və yalnız yaşamaq, inkişaf etmək istəyirik. Belə çıxır ki, digər qonşulardan fərqli olaraq. Elə bu istiqamətdə danışmağın niyyətimiz var. Müharibə əməksalatı qüvvlər veteranları təşkilatının sədri müavini polkovnik Cəlil Xəlilov Riya TV-də qonağımız. Cənab, hər vaxtınız xeyir, xoş gəlmisiniz. So, so, Uzun illər elə bir təşkilatda işləmişsiniz ki, məs bu istiqamətdə sizin əlinizdə kifayət qədər məlumatlar olub. Bəli. Məlum. Və bəlli məsələ ki, bu məlumatların əsasında Azərbaycanın cənub sərhədlərində nələrin baş verdiyini çox gözəl bilmisiniz. Bəli. Və indi isə artıq elə bir həddə bu vəziyyət gəlib çatıb ki, bu istiqamət barədə mütləq danışmaq və müəyyən vacib olan məqamları demək lazımdır. İran Azərbaycan münasibətlərində İranın İran hakimiyyətinin Azərbaycana qarşı olan son təxribatları. Nə bugünləri bizə Fərat ilə məsələlərdən biri odur ki, qonşu dost ölkə, müsəlman ölkəsinin Azərbaycana qarşı belə bir təxribat xarakterli hərəkətləri evətkə müəyyən məlumatlar yaymaqla Azərbaycan o, İran münasibətlərinə xələl gətirə məənqüvələr bu günləri mövcud olub. Amma götürsən elə son dövrləri bu 30 il müddətində İran Azərbaycanın torpaqları Ermənistan tərəfindən işğalına da belə ciddi, yəni müqavimət göstərmədi. Ədalət prinsipi ortaya qoymadı. Ondan sonra işğalçını qınaq obyektinə çevirmədi. Amma onlara şəraitlər yaratdı. Şərait yaratdı. Onlara enerji təminatını təmin elədi Ermənistanın. Vaxtda beynəlxalq səviyyədə məsələyə münasibət bildirmədə bu həddindən artıq bizi bir ə, İslam dövlətinin Onsuz da neçə deyim həqiqət carçısının bucur münasibət pəsləməsi bizi həddindən artıq narahat edir. Elə bu günün özündə də bu münasibətlərə diqqət yetirəndə görürük ki, ikili standart lar mövcuddur. İranın Azərbaycan və Ermənistanə e, mövqeyi məsələsində. Amma İslam ölkəsi olaraq görürsüz, e, görüblər ki, Azərbaycana qarşı nə qədər terror aktları törədildi Ermənistan tərəfindən. Xocalı e, hadisələri törədildi, genosidlər törədildi. Azərbaycan e, gənclərini, uşaqlarını atəşə tutdu. Bunlara İran mövqeyi bildirmədi. Və bu günün ösündə də biz sevinərdik ki, torpaqlarımızı işğaldan azad etmişik. Qonşu dövlətimiz İran İslam Respublikası buna dəstək verəcək, sevinəcək ki, bu torpaqlar uzun müddət idi Erməni işğalına məruz qalmışdı. O kəndlərimiz, şəhərlərimiz dağılmışdı, mədəniyyət ocaqlarımız dağılmışdı, məscidlərimizi belə dağıtmışdılar. Bunlara da heç münasibət gözləyirdik, İslam ölkəsi kimi buna da mövqey bildirmədilər biruza vermədilər və bundan biz həddən artıq narahat olmağa baxmayaraq amma elə qonşuluq münasibətlərini qorumağa çalışdıq, dostluq münasibətlərini qorumağa çalışdıq, iqtisadi əlaqələrimizi, humanitar mədəni əlaqələrimizi Azərbaycan dövləti İranla gücləndirməyə əsas istiqamət kimi götürdük. Biz İranla həmişə necə deyim, onların milli maraqlarına hörmətlə yanaşmışıq. Baxmayaraq ki, Azərbaycana böyük təzyiqlər olub, bilirsiniz. Azərbaycanda arasında hərbi bazalar yaratmaq istəyib ə, xarici dövlətlər, NATO ölkələrinin bəziləri xüsusi təkliflərlə və xüsusi yardımlarla Azərbaycana ə, müraciətlər eləyiblər. Amma Azərbaycan dövlət rəhbərləri buna imkan verməyib çünki biz İranın milli maraqlarını nəzərə almışıq. Məsələn, ən böyük radarlokatsion stansiya Qəbələdə var idi o vaxtı. Sovet vaxtı bu tikilmişdi. Bu İran Körfəsini belə Fars Nəzaret, Körfəzində zərərtdə saxlayan bir lokasyon stansiyasıdır, böyük imkanlara malik idi. Biz onu ləğv etdik. Azərbaycan ərazisindəki İranın ə, necə deyim, milli maraqlarına toxuna bilər. Amma bununla müqabil xarici ölkələr, NATO ölkələrinin bəziləri Azərbaycana yüksək sərmayələr təklif etdi. Yüksək pullar təklif etdi ki, o stansiyanı müasir, modern şəkildə necə deyim, təmin etsinlər və elə həmin əraziləri yenidən nəzarətə götürsünlər. Amma Azərbaycan buna getmədi. Qonşuluq münasibətlərini pozmaq istəmədi. Milli maraqlarının qonşu dövlətin maraqlarına ziyan dəyər deyə bunu bu addımları atmadı. Amma biz bunu qarşılıq addımı İran İslam Respublikasından da gözləyirik. Görürsüz ki Ermənistan Azərbaycana bu bu qədər ziyan vurub, bu qədər tarixi abidələrini dağıdıb, ərazilərini dağıdıb. İnsanların yaşadığı evləri, kəndləri, şəhərləri xarabalığa çevirilib, çevirib. Amma bunda Azərbaycana bu günləri dəstək verməkdə, həmin şəhərlərin, kəndlərin bərpasında aktiv iştirak etməkdə, amma bu günləri Azərbaycana qarşı əzələ nümayiş etdirməsi, həmin ərazilərdə necə deyim, təlimlərin keçilməsi, hərbi texnika yumaş etdirməsi e, bizə e, mənə psixoloji duruma Azərbaycanın neçə deyim təsir göstərməsi anlaşılan deyil. Biz bunu qəbul edə bilmirik ki dost ölkədən, İslam ölkəsindən, ondan sonra orada ə, bilirsiniz bizim qardaşlarımız yaşayır. Neçə milyonlarla insanlarımız yaşayır. Onların bu hərəkəti amma mən ə, bunu bütün ə, İran xalqına aid etmirəm. Orada müəyyən qüvvələr var. Bu qüvvələr ə, Azərbaycanla necə deyim, münasibətləri kəskinləş dirməyə cəhdlər göstərirlər. Amma İran da salidni bizim necə deyim, mötəbər biligə malik olan, beynəlxalq nüfuzu olan içərilərinə yazıçıları, şairləri, ondan sonra elma adamları var. Bunlar gərək imkan verməsinlər ki, qonşu dövlətlərlə bu münasibətləri kəskinləşdirməyə cəhd göstərən qüvvələrin qarşısını alsınlar. Onlara istiqamət versinlər, onlara təkliflər versinlər ki, belə şey ə, qonşularla bucür davranmaq olmaz. Biz onların milli maraqlarına hörmət ediriksə, onlar da bizim milli maraqlarımıza hörmət etməlidirlər. Bizim onların bizim ərazimizdən İran istifadə eləyərək keçmiş SSR ölkələrinə ticarət əlaqələri qurub, maşınları gəlib, dəmir yolları ilə yüklər həmişə daşınıb Azərbaycan ərazilərindən. Amma bu günləri kommunikasiyaların orada açılmasına, ondan sonra beynəlxalq yolların açılmasına İranın maliyyəçilik törətməsi, ondan sonra Ermənistanın necə deyim, maraqlarını müdafiə etməsi bizə təəccüb doğurur bu. Amma Ermənistan nə qədər İrana belə strateji cəhətdən necə deyim, bir ehtiyacı olan ölkə kimi nə dərəcədə onlara lazımdır, mən onu anlaya bilmirəm. Bu Məsələdə biz İranla mən istəyirəm ki, elə dostluq münasibətləri qorunsun, saxlansın. Onlar bizim necə deyim, həm milli maraqlarımıza hörmətlə yanaşsınlar, ərazi bütövlüyümüzə dəstəklə dəstək versinlər və Azərbaycan bu günləri ərazisini tam işğaldan azad edib Bu quruculuq işlərində bunlar təkliflər versinlər, iştirak etsinlər, amma bu silahlı birləşmələri Azərbaycan sərhədlərinə e, e, cəmləyib görəsən nə demək istəyir bununla? ə nəhən ail olmaq istəyir. Bununla hə ona görə özünü göstərmək istəyir amma Azərbaycan da bu günləri geniş imkanlara malikdir. Azərbaycan dünyanın aparıcı ölkələri bu günləri Azərbaycanın ərazi bütövlüyünə dəstək verdi. Beynəlxalq təşkilatlar Azərbaycana bu müharibə dövründə bir belə necə deyim İraq tutmağa imkan vermədilər. Yəni imkan verilmədi. Ona görə ki biz beynəlxalq hüquq normalılığı ilə yani, ədalət prinsipi ilə bu torpaqlarımızı işğaldan azad etmişik. Elə bu günlərdə Azərbaycan ərazisi e, təmin olunub. Orda müəyyən qüvvələr e, çətinliklər yaradılar, amma onu bilməlidilər ki, Azərbaycanın ərazi bütövlüyü təmin olunub. Bu günləri Azərbaycanın güclü ordusu var və o da həm İranla, həm Ermənistanla, həm Gürcüstanla, başqa dövlətlərlə də öz ə, sərhədlərini qorumaq bacarığına, imkanlarına malikdir. Buna heç vaxt imkan verilməyəcək, amma ə, yenə ə, demək istəyirəm ki, İran ə, bu təxribat xarakterli məlumatlardan, çıxışlardan, ondan sonra ə, bu hərbi necə deyə manevrlərdən çəkinməlidir və Azərbaycanla normo-normal qonşuluq münasibətləri, dostluq münasibətlərini davam etdirməlidir. Bir məqam da var Cəlil müəllim, mən, mən həmişə İranın Azərbaycan qarşı təxribatlarına baxıram, orada həmişə Azərbaycanın İsrail ilə dost olması da əsas gətirirlər və həmişə deyirlər ki, həqiqətən hə, ki, mən bilirəm ki, onlar siyaniz, siyanizminlə olduqunu belə başa düşmədən siyanist rejim və sər vəylə, amma fakt fərqliliyində qalır. Azərbaycan bəli İsrail ilə dostdur. Çox gözəl münasibətlərimiz var. İkinci Qarabağ müharibəsi zamanı biz İsraildən aldığımız silahlarla düşmənə qarşı mübarizə apardıq. Amma yenə də Azərbaycan və ən, ən maraqlı məqamlardan biridir. Məs Azərbaycanla İsrail arasında bir normal münasibətləri. İsrail İsrailə qarşı və bizə qarşı çox belə geniş istifadə eləmək istəyirlər. Amma onu da İran xalqı bilməlidir ki, Azərbaycanla dostluq edən İsrail heç vaxt Azərbaycan ərazilərindən olaraq qarşı ə, mənfi ə, bir hərəkətə yol verməyib, mənfi hallara yol verməyib, istifadə etməyib. Ə, bizim dostluğumuz da, ə, yəni Azərbaycan ordusu dünyanın aparıcı ölgələri ilə çoxu ilə əlaqə saxlayır. Ən müasir texnikaları alır, ən müasir ordunun təcrübəsini öyrənir, döyüş təcrübələrini öyrənir. Onlarda olan neçə deyim müasir texnikanı alır və buna mən ulu öndərin bir cavabı ilə diqqət yetirmək istəyirəm. Bir dəfə belə bir sualı ulu öndərə dedilər ki, nə üçün siz İsrail ilə dostluq edirsiniz? Amma o çox gözəl cavab verdi. Mənim çox diqqətimdə, yaddaşımdadır ki, axı İsrail İranın ərazisini işğal etməyib. 20% torpağını işğal etməyib. 1 milyondan çox qaçqın, köçkün ordusu onlar üçün yaratmayıb. Amma Ermənistan bunu bizə yaradıb. Axı siz qonşu dövlət olaraq haqqı, ədaləti ortaya qoyun ki, işğalçıya qarşı mübarizə aparmaqda Azərbaycanə dəstək verin. Azərbaycanə İslam ölkəsi kimi, ondan sonra orada yaşayan minlərlə Azərbaycanlılar yaşayır. Başqa millətlərin nümayəndələri yaşayır. Onlar da bu münasibətləri görüb Azərbaycanı müdafiə etməlidilər. Azərbaycanın haqq yolunda onlara dəstək verməlidilər. Ədalət cərcisi kimi beynəlxalq təşkilatlar da, ondan sonra qonşu ölkə kimi ə, Azərbaycanın haqqını tanımalıdılar və onun müdafiəsi üçün əllərindən gələn etməzdilər. Müxtəlif bəhanələr bu günləri tapa bilərlər. Çünki biz bunun iqtisadi əlaqələri ilə Ermənistanla qurublar Ermənistan bizdə müharibə aparırdı, Azərbaycan əskərlərini qətlə yetirdiyi çəntlərini atəşə tuturdu, Gəncə kimi böyük şəhərləri atəşə tuturdu, amma İran ərazisindən silah-sursat Ermənistana daşınırdı, Qarabağa daşınırdı. Biz bunları da bilirik. Yaxı bunun qarşısında İranın hərbi siyasət rəhbərliyi almalı idi və həqiqətən ki, orada bizim yenə deyirəm, biz dost ölkə kimi onların həmişə davranmışıq, onların milli maraqlarına hörmət eləmişik. Onlar da Azərbaycana dost kimi yanaşmalıdır. Onların necə deyim, bizim ə, sərhədlərimizin bütövlüyünə dəstək verməlidir və ərazi bütövlüyünün təmin olunmasına dəstək verilməlidir. Necə düşünürsüz? Riyallıqla baxırıq. Və necə düşünürsüz? Bu real mövcud vəziyyətdə. Hı. Məs İran artıq özlüyə simasını ortalığa qoydu. İran hakimiyyəti daha doğrusu. Və həmin o hakimiyyətin Azərbaycanla olan münasibətini bilirik. Konkret görürük bunları. Hal-hazırda indi ki İran hakimiyyəti ilə Azərbaycan arasında əsl, əsl, yenə deyirəm, əsl dost, qardaş münasibətləri mümkündürmü və bunu əldə etmək olarmı? Təbii ki, bu mümkündür. Əldə eləmək olar ki, bəzən İran'da baş verən hadisələr də bizi narahat eləyir. İran'da bu ixtişaşların biz tez bir zamanda necə deyim, sülh yolu ilə həll olunmasına, dayandırılmasını istəyirik. Amma məsələ ondan ibarət ki, İran İslam Respublikası bu təhribat xarakterli hərəkətlərindən, çıxışlarından, ondan sonra müəyyən o mülk ölkələrindən el çəkməlidir. Və dostluq istəyirsə, dost oturub bir yerdə ə, yaranan problemi bir yerdə həll etməlidir. Və bunun qarşısını almaq üçün ə, İranın da böyük imkanları var ki, o imkanlardan istifadə edib özü ə, baş verən hadisələri araşdırıb qiymət verib və Azərbaycan maraqlarına hörmət etməlidilər. Bunu təbii ki, etsələr bu dostluq davam edə bilər, münasibətlər davam edə bilər. Biz qonşu ölkə kimi həmişə onlarda götürsən elə iqtisadi əlaqələri, başqa humanitar əlaqələri, mədəni əlaqələri İranla əvvəllər də olub, hələ Sovetlər dövründə də olub. Bu günün ösündə də o var, amma bunu inkişaf etdirmə qəvəsinə bəzən bu təxribatlara yol açan hərəkətlərə yol verirlər. Ondan sonra nəcə deyim o münasibətlər gərginləşdirmək üçün çıxışlar eləyirlər televiziyalarda, radiolarda, mətbuatda. Bunun İran istəsə, İran rəhbərliyi istəsə bunun qarşısını ala bilər. Ala bilər. Amma əfsuslar olsun ki, hələ də mötəbər rəhbərlikdən bu məsələyə mövqe bildirmələri, onun qarşısını almaq üçün addımlar atmalarını belə görmürük. Təbii ki, bu addımlar atılsa, Azərbaycan elə əvəlki kimi ə, İran ə, Azərbaycan münasibətlərində dostluq münasibətlərini davam etmək əzmindədir. Amma reallığa baxanda görürük ki, İranın ərazisində hal-hazırda vəziyyət heç sakit deyil, artıq 40 5 ya 47 46 ya 47-ci gündür ki durmadan etirazlar davam edir və bu Tə etirazlar Təbii ki, insan hüquqları orada pozulur. Siz bilirsiniz ki, orada yəni İslam adından istifadə edib insanları qətləyirlər, insanları hüquqlarını pozurlar, insanları adicə baş bağlamağa görə öldürürlər. Bu nə dərəcədə bu günləri bu 21-ci əsrdə Nə lazımdır va belə hallara yol verilsin və vaxtda ki insanları qətləyəcək, insanların çoxsunu evlərinə girib atəş açırlar, başqa neqativ hallara yol verirlər. Bu yol verilməzdir. Təbii ki, orada yaşayan insanlara da rahatlıq gətirmək üçün İran İslam Respublikasının rəhbərliyi ə, xüsusi addımlar atmalıdır. Tez bir zamanda o xəşaşların yatırılmasını biz istəyirik, biz istəmirik ki, heç bir qonşu dövlətdə ə, problemlər olsun. Biz bütün qonşu dövlətlərimizlə normal ə, diplomatik, iqtisadi, humanitar, mədəni əlaqələrin olmasını istəyirik. O cümlədən də İran İslam Respublikası bu bizə qardaş ölkədir, dost ölkədir olub ıı, həmişə yenə o dostlarım biz ıı, normal ıı, necə deyim, şəraitini görmək istəyirik, insanlarla davranmasını görmək istəyirik və necə deyim, bu ambisiyalardan el çəkmələrini Hı. istəyirik ki, orada rahat ab-hava yaranmasını istəyirik. Görək, düzdür, biz istəyirik, onlar özləri istəyəyə yox, bu olmadı deyə bilmərəm. Minnətdaram sizə Cərimə. Çox sağ olun, uğurlar. Müharibə Əməc silahlı qüvəllər veteranları təşkilatının sədri müavini balkovnik Cəlil Xərilov real televiziyada qonağımız idi. Salamat qalın. Əsaslıdır.